Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhətindən xəbər var. Big Az'ın məlumatına görə Lentaz'a açıqlama verən meyxanaçının oğlu bildirib ki, atasının vəziyyəti yaxşı deyil, atamın səhhətini yaxşı demək olmaz. Həkimlər müalicə yazıblar. Deyiblər ki, ev şəraitində müalicələrini davam etdirsin. Həkimlərin fikrincə xəstəxanada edə biləcəkləri nəsə yoxdur. Sadəcə ev şəraitində müalicəsi davam etdirilməlidir. Çox bədbinləşib. Danışdırmasan danışmaz. Qeyd edək ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb.